Niyamettin Musa evde. Sakitliyi pozu bu da danışı. Neçə gündə artıq Niyamettin Musa evinə Azərbaycan Respublikası Xalq Artisti və Flora Kərimova. Bilirsiniz də onlar görüşəndə kameraları ilə onları o qədər yaxından çəkib ki, belə bizdə deyirlər də qrupunu plan, yaxın planla. Sadəcə olaraq belə də dodağının burası bura ay deyib, ay Flora xanımı Niyamettin Musayev öpdü dodağından. Niyamettin Musayevin dodağından öpən vaxtıdır. Ya Flora Kərimovanın dodağından öpən vaxtıdır. Bilirsiniz, elə yenə də deyirəm, elə belə yalanlar danışaq, elə bir böhtanlar yaradaq, elə bir şübhələr yaradaq ki, biraz o həqiqət uyğun gəlsin. Bu təsadüfən olan işdir. Flora Kərimov xalqımızın böyük tarixi sənətkarıdır. Arada səmiyyətimiz var. Bunu götürür şişirdilər. Nə səviyyəsiz insanlar var. Bu kimə lazımdır? Niyamettin müəllim deyib can. O Flora Kərimova ilə Zarla Günaydın verilişində gündəm yaradan görüntülərdən danışıb. Əgər bu şişirtmə ilə onların həyatlarına, yaşayışlarına kömək edəcəyəmsə, şişirsinlər, harası deyirlərsə qoysunlar. Belə şeylər çox ayıbdır. Gərək insanın səviyyəsi olsun. İstər jurnalist ol, istər oxuyan ol, kim olursan ol. Düzdür də Niyamettin müəllim. Lazım idi. Azından böyük, ikisi də karfi sənətkarlarımızdır da, canlı karfiylərdir onlar. Onlara qarşı bunu etmək nə qədər ədəbsizlikdir, nə qədər. İndiyə qədər ictimaiyyətdə hər yerdə həmişə səmiyyətimi qoruyub saxlamışam. Bu millət hara gedir belə, millətin ziyalıları duyan adamları çoxdur. Niyamettin Musayev qeyd edib ki, Allah bilir, həmişə xalqıma hörmətim böyük olub. Düzdür, Niyamettin müəllim həmişə verilişlərimizə gəlib, hörmətlə, izzətlə, öz yerini bilən sənətkar, bir kişi, bir ata, bir dost, bir, nə bilim, lazım deyil də belə şişirtmək. Şişirtməli o qədər nələrsə var ki, nələr var, nələrsə yox, nələr var. Yine onlar şişirdin. Əxlaqlı adamım, ayıb deyil, belə şeylər edirlər bunlar. Burada nə olub ki, təsadüfdən dönəndə elə bir variant yalanım. Mənim günahım nədir? Bilsəydim belə olacaq, Flora xanıma kənardan yapanlar kimi əlimi sinəmə qoyub salam verərdim. Niyamettin müəllim, boş verin. Boş verin bunları. Bilirsiniz, deyilməli, şişirtməli yox, həqiqətlər olan, nələr verir, baş verir bu show biznesində qadınlar, kişilər. Onları heç kim demir, gəliblər. İndi Niyamettin müəllimin qadın öpən vaxtıdır. Gəlin səmimi olaq da. İndi Flora xanımın kişilə, siz də məni bağışlayın, dodaq-dodağa gələn vaxtıdır. Eyib də azından bu qadın, bu qadının, bu kişinin sənətinə, bunların canlı bunlar milli sərvətdir. Ona dəyər verin, sayğına yanaşın. Bu nə biabırçılıqdır? Məndən bu qədər Sara Səfra Bahadırdan.